Bu gecə Quranı başımızın üzərinə qaldırırıq. Bilmirəm bəzi adamlar bundan niyə qıcıqlanır. Deyir, niyə görə Quranı başının üzərinə qoyublar? Bilmirəm nə pis şey var ki, insanlar Quranı başının üzərinə qoyur. Bir xalq, bir toplum kitabı başının üzərinə qoyursa, bu ancaq fəxr olunası bir haldır. Baxasan deyəsən əhsən bu ümmətə ki, kitabın yeri bunun başının üzərindədir. Kitab baş üzərinə qaldırılırsa, heç olmasa simvolik olaraq da qaldırılırsa, yavaş-yavaş düşündürməlidir ki, kitabın, mərifətin, elmin yeri baş üzərindədir. Din adı ilə baş kəsənlərdən narahat olmaq lazımdır. O müharibəni cihad adlandıran bu gün bundan narahat olur. Deyir ki, başın üzərinə Quran niyə qoyulur? Quranın yeri bizim başımızın üzərindədir. Bu fürsət deyil Qədir gecəsi. Deməli nə edirik? Quranı qoyuruq başımızın üstünə. Allahı özünə and veririk. 14 dənə ən əsas dostu var Allahın. Hamısını gətiririk ki, kömək eləyin, həssas məqamdır. Əlimdən tutun və mənə yardım eləyin, mən dəyişim.